Selamun aleyküm. Məni tanıyanlar bilir ki, elektrik skuter sürməyi çox sevirəm. Yəni, skuter mənim əsas nəqliyyat vasitəmdir. Görürsüz də, yanımdan da ayırmıram. Şəhərdə sürəndə tez-tez yaxınlaşıb soruşurlar. Neçədir qaqa? Sürəti nədir bu? Bu özü gir! Yox, düşüb itəliyirəm. Hay? Bəli, zaryatqa ilə işləyir. Ha. Bir sözlə maraq dairəsində olduğu üçün ətraflı bir məlumat verim dedim. Get dox. Ninebot Max G30 mənim ikinci skuterimdir. Biraz üzərində işləmişəm, kənarlarına qırmızı stiker, şunur qoruyucu, uşaq tutacağı çanta filan. Heç özümə hap boyda diqqət eləmirəm. Skuterimizin 3 sürət rejimi var. Maksimal sürət 30. Ancaq aparaturalara barmaq etməyi sevən bir insan kimi, abına da barmaq eləyib sürəti 40-a qədər qaldırmışam. Təbii ki, bu sürət artımı da zaryatkanın daha tez getməsinə səbəb olur, ancaq mənə polnə kifayət edir. Bu sürət artırma səbəbi ilə üzərində olan konnektorlar yana bildiyi üçün mən sifarişlə daha güclü XT150 konnektorlarından gətizdirib ustanın yanına gəlmişəm ki, bunları içinə dürtsün. Tərifləmək olmasın, qismət usta habı işin atasıdır da. Elektrovelosipedlər, elektroskuterlər, elektronika ayət hər şey. Beyin yığır, sxeman dəyişir, hər şey noldan yığır da bir sözlə. Hətta qızdırıcıdan kombi də düzətmişdi, Xəzərdə göstərmişdilər. Oldu, çiçək kimi. Qismət usta nömrəsi Instagramı ekrana yerləşdirirəm. Sizin də elektronika ilə bağlı nəsə probleminiz varsa, müraciət edə bilərsiniz. Skuterimizin bizim insanlarımıza bənzər 10 düyümlük pnevmatik təkərləri vardır. Yəni, yüklənməyə, ağır şərtlərə davamlıdır. Amma məsləhət budur ki, 100 kilodan artıq yüklənmə olmasın. Bir də sizlərə tövsiyəm, skuter alsanız Xiaomi'nin bu nasosunu da alın. Təkərlərin içərisində nə qədər hava olduğunu göstərir. G30'da bu havanı daima 55 psi-də saxlayın ki, həm təkərlər uzun müddətli geçsin, həm də təkər boş olduğu üçün motor gücə düşüb zaryatkanı yeməsin. Həmçinin maşın təkəri, top, əl oza nə düşdü doldura bilərsiniz yəni. G30 motorunun gücü sizi Qafqaz, Himalay kimi dağlara qalxızmağa deyil. Amma Masazırın buzun podiomu kimi yerlərə qalxızmağa kifayət edir. Qurtuluşun podiomunu görənlər bilir ki, habrası helə belə deyil. Zuloy podiomdur. İndi baxın. ...23-lə rahat qalxır. Sağdakı qıqaş podiomu qalxana qədər pitər oldu. Kişi kimi, gördüğünüz kimi qaldırırdı. Habı skuterin ən gözəl özəlliklərindən biri daha budur ki, profqazat bizdıqda öl də yəni. Başı o sallayıb, yavaş-yavaş aralarından keçirsən. G30-un zaryatkası maksimum 65 kilometrə qədər bəs edir. Amma təbii ki, bu göstəricilər istifadəçinin çəkisi, hava, yol şəraiti və sürət rejiminə görə dəyişir. Zaryatka təmiz qurtaranda 4-5 saat toka taxmanız kifayət edir ki, yeyif-şif yenidən full zaryatka olsun. Skuterimizin 19 kilo çəkisi var. Xanımları yox, amma bəylər rahatlıqla qatdalayıb götürə bilərlər. Amma mən yalnız maşına qoyduğum zaman qatdalayıram ki, nə bilim, bağlama mexanizması filan tez sıradan çıxmasın. Həblə qucağımda qaldırıram. Ayda, bir dənə. Çatışmadı. Amma həblə lift işləməyəndə ləhliyə-ləhliyə qaldırmaq məcburiyyətində olursan. Yağışın suyun pik vaxtında da sürmüşəm. Yəni su keçirmir, heç bir problem də yoxdur. Amma hər ehtimal ekranı qoruyun. Uşaq üçün aldığım bu tutacaq da əladır. Arada oğlumu da çıxardıb gəzdirirəm. İkisi bir yerdə gəzən gözəllər, skuterdə süzən gözəllər. Bebe.
arada belə daşlığa falan da girib ekstrem zat da yaşayırıq. Gördün bunu? Həmçinin habı tutacaqdan məsəl üçün Markedezada girib ayın oyun aldıqdan sonra da faydalana bilərsiniz. Aldığınız şeyləri üzərinə taxıb fitilləyirsiniz. Skuterimizin önündə olan işıq gecə qarşınızı işıqlandırmaq üçün kifayət edir. Ancaq mən axşamlar daha əmin, sürətli getmək üçün daha yaxşı bir fonar alacağım. Bu LED işıqları da AliExpress'dan almışam. Müxtəlif işıq rejimləri var. Maraqlı bir şeydir. İndi biraz testlər edək. Dimağ 100% zəriyyət qan var. Timeri də xoddadıq. Gediroq masazırdan sumqayta. Gəlib çatdıq Sumqayıta, hal-hazırda Daş Bazarın yanındayam. 2-3 dəqiqədə yolda ləngidiğimizi saysaq, haradasa 28 dəqiqəyə falan gəldim. 70% zəriyyatqam qalıb, amma nəzər oza çatdırım ki, mən sürət artırmışam, ona görə daha çox zəriyyatqa gedib. Sumqayıtdan geri Masazıra qaydanda isə artıq 29% zəriyyatqam qalmışdı. Skuterimizi yenə polunu zəriyyatqa elədiq, timerimizi işə saldıq, Nərmanova Aparex-ə sifarişimi götürməyə gedirəm, həm də baxaq görək nəticələrimiz nə olacaq. Burada da Babat Padyon var. Ama gördüğünüz gibi yani rahat bir şekilde kalkır. Və gəlib çatdıq Nərmanov Aparex çatdırılma xidmətinə. 66% da zəriyyatqam qalıb. 5-6 dəqiqədə yolda gözlədiyimi nəzərə alsaq 50 dəqiqəyə gəldim. Mən həmişə Türkiyədən trend yoldan sifarişlərimi Aparex çatdırılma xidməti vasitəsilə götürürəm. Salam aleykum qardaş. Sifarişim gəlib qardaş. Bəli, gəlib. Aparex-in xidmət səviyyəsi əladır. Heç vaxt narazı qaldığım olmayıb. Vaxtı vaxtında və sağlam. Allah razı olsun. Minnətdaram. Təşəkkürlər. Çox sağ olun. Sifarişimi götürüb evimə qayıtdım və zəriyyatqa 14% qalıb. Nəzər oza çatdırım ki, əvvəl sürətə barmaq eləməyəndə haradasa 40 falan qalırdı. Belə millət, bu videoda sizi Ninebot G30 ilə tanış etdim. Nə yalan deyim, sürətini də artırandan sonra bu skuter mənim üçün idealdır. Kim almaq istəyirsə əminliklə ala bilər, çünki çox keyfiyyətli, dözümlü skuterdir. İnşallah növbəti videolarda görüşmək ümidi ilə Allah amanında.